Anadolu'da dünyanın Avrupa'nın müxtəlif ölkələrindən çağırılıb gətirilmiş və Anadolu'da yaşayan ermənilərin silahlandırılması və həmin silahlı hərbi dəstələrdir bunlar. Zərzibil kəndi İrəvan quberniyasının Yeni Bəyazıt qəzasında 2300-2900 kvadrat kilometr ərazini əhatə edirdi Dərələz mahalının ərazisi. İndiki Vardeniz, əsl adı Basarkeçər olan rayonda bir kənddir. Ermənilərin qazancı nə qədər oldu həmin dönemde?